Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Onun sözlərinə görə bəzi ölkələr 3-cü dünya müharibəsinə hazırlaşırlar. Hazırda dünyada baş verən proseslər 2-ci dünya müharibəsindən öncə yaşananlara çox bənzəyir. Hətta ölkələr artıq ittifaqlar yaradıblar. Lakin Latın Amerikası ölkələri dünyada baş verən proseslərə reaksiya vermirlər. Astroloq qeyd edib ki, indiki mərhələdə Rusiya hələlik zəif görünür. Amma rəsmi Moskva Şimali Koreya və müəyyən qədər də İranla ittifaq yaradır. Həmçinin Rusiya Vyetnama da ittifaq təklifi verib, ancaq rədd cavabı alıb. Çin isə hələ neytral mövqedə dayanıb. Bundan başqa, Afrika ölkələrindən indiyə kimi Rusiyaya açıq dəstək verən yoxdur. Üstəlik, Latın Amerikası ölkələrindən olan Çili və Argentinanın Rusiya ilə əlaqələri yaxşı olsa,